Kasıpları ayağı altına salırlar. Oturan orada tek olup. Vicdansız, alçak, iki tane bıçakla hazır şekilde gelip katil getirmek için 15 gün olsa gelip yerde kapılarda kalıp o yarışmaya gidip şahan kompleksi de. Ama sen oradan harın, yolun boynunla gelmesen bir gün önce sen gülemsen. Benim uşaklarımı unutacaksan dedin sen. Ne hakla? O uşak gece gündüz 5 gün yiyip anası için geleceği yasın, başısı için geleceği, güzel geleceği kursun. Kasım ailede bir büyüğü, bir karnaş, bir karnı tok. Ama sen Harun, yoğun boyunlu, haramzade, iki tane bıçağla girmişsen, o kadar insan, insan demek istemiyorum. Bin neşe şahs, mesul edeceğim benim ben. Onun malı değil. Onun treneri, buraya getiren, sene itibar edilmişler. Uşaklarını sene tapşırmışlar. Gidiyorsan otomusun zamanında uşaklık getire getirirler dalda. Dünyadan haberin yoktu. Uşakın idman kompleksinin rehberi, geçen defa dinledim. Yine de vurguluyorum. Bir başa mesulete celbedilmelidir. Sizi buraya niye yoklar? Ha? Bizi şu, bizi ne yiyor burada? Kimisi getire getireyim belki. Ha? Uşağımızın hakkını talep edilmiş. Hal-hazırda ağır cinayət məhkəməsinin qarşısındayıq. Məhkəmə prosesi keçirilir. Adəm Məmmədov vicdan səsi. Həmin Ruslan ki, idman zalında Kural İslamovu qətlə yetirmişdir. Terbiyesizler, hamsı Harun'un uşaklarıdır. Kasım
olubları ayağı altına salırlar. Oturan orada tek olub. Vicdansız, alçaq, iki dənə bıçaqla hazır şəkildə gəlib qətli getirmək üçün. 15 gün o uşaq gəlib yerdə, qapılarda qalıb o yarışmaya gedib uşağın kompleksində. Amma sən oradan harın, yolğun boynunla gəlməsən, bir gün öncə zəng eləmsən. Mənim uşaqlarımı uduzacaqsan demirsən. Nə haqla? O uşaq gecə gündüz 5 gün yiyib. Anası üçün gələcək yəsin, başısı üçün gələcək, gözəl gələcək qursun. Kasım ailədə bir böyüyü, bir qarnaş, bir qarnı tox. Amma sən harun, yolğun boyundu, haramzadə. İki dənə bıçaqla girmişsən, o qədər insan, insan demək istəmirəm. Yiyin neçə şəxs məsuliyyətə cəlb olunmalıdır. Onun treneri bura gətirən sənə etibar eləmişdilər. Uşaqlarını sənə tapşırmışdılar. Gedirsən oturursan davarda, uşaqlı qətlə getirirlər dalda. Dünyadan xəbərin yoxdur. Uşağın idman kompleksinin rəhbəri, keçən dəfə dedim, yenə də vurğuluyuram. Bir başa məsuliyyətə cəlb edilməlidir. Sizi bura niyə yoxlar? Hə? Bizim şu, biz nə yiyirik burada? Kimisi qətlə getirir bəlkə.